Görkəmli hərb xadimi, artilleriya generalı, Azərbaycan Xalq Cumhuriyyəti hərbi nazirinin muavini Əliağa İsmailağa oğlu Şıxlinski 1863-cü il martın 3-də Yelizavetpol quberniyasının Qazaq qəzasının Qazaqlı kəndində anadan olub. 1883-cü ildə Rus ordusunda hərbi xidmətə başlayıb. 1886-cı ildə Peterburq artilleriya məktəbini bitirib. 1904-1905-ci illərdə Rus-Yapon müharibəsində batareya komandiri kimi vuruşub. Port Artur qalasının müdafiəsi zamanı xüsusi şücaət göstərdiyinə görə Qızıl Qılıncla mükafatlandırılıb. 1914-cü ildə 1-ci Dünya müharibəsi zamanı Petroqradın artilleriya müdafiəsi ona tapşırılıb. Cumhuriyyət dövründə hərbi nazirin müavini, Sovet işğalından sonra Birləşmiş Hərbi Komanda Heyəti Məktəbinə rəis müavini təyin edilib. Dərs vəsaiti kimi istifadə edilən səhra toplarının cəbhədə işlədilməsi, Xatirələrim adlı əsərlərini rusca, azərbaycanca, qısa hərbi lüğəti çap etdirib. Bir çox orden və medallarla təltif olunan Əliağa Şıxlinski 18 avqust 1943-cü ildə Bakıda vəfat edib. Azərbaycan Xalq Cumhuriyyəti Parlamentinin üzvü pedagog Abdullah bəy İsmailoğlu Əfəndizadə 3 mart 1873-cü ildə Şəki şəhərində dünyaya gəlib. 1888-1894-cü illərdə Yelizavetpolda sənət məktəbində, 1895-1898-ci illərdə Tiflisdə Aleksandr müəllimlər institutunda təhsil alıb. 1899-cu ildə isə Tiflis Aleksandr müəllim institutunda təhsilini tamamlayıb. 1898-ci ildə Bakıda pedaqoji fəaliyyətə başlayaraq müxtəlif məktəblərdə müəllim və müdir vəzifələrində işləyib. Qafqaz Müslüman müəllimlərinin 1-ci və 2-ci qurultayında fəal iştirak edib. Süleyman Sani Axundov və Fərhad Ağazadə ilə birgə tərtib etdiyi yeni əlifba layihəsini müzakirəyə çıxarıb, həmin əlifba layihəsi ilə qəbul olunan proqram əsasında 1908-ci ildə 2-ci il dərsliyini nəşr etdirib. Nuxa şəhərindən Cumhuriyyət Parlamentinə deputat seçilərək əvvəlcə Əhrar fraksiyasına daxil olub. 1919-cu ildə isə fraksiyadan ayrılaraq özünü sol müstəqil elan edib. Uşaqlar üçün şeirlər və hekayələr yazıb. Şəkidə ilk oğlan, ilk qız məktəblərinin və gimnaziyanın banisi kimi tanınan Abdullah bəy Əfəndizadə 1928-ci ildə Bakı şəhərində vəfat edib. Azərbaycanın dövlət və siyasi xadimi Məhəmməd Həsən Cəfərquluoğlu Hacınski 1875-ci ildə martın 3-də Bakıdan anadan olub. Bakı Reali Məktəbindən sonra Peterburq Texnoloji İnstitutunu bitirib. Bir müddət Şəmsi Əsədullayevin Moskvadakı neft ayırma zavodunda mühəndis işləyib. 1913-cü ildə Bakı şəhər idarəsinə rəhbərlik edib. Hümmət və müsəlmanlar arasında savadlığı yayan Nəşri Maarif cəmiyyətinin yaradıcılarından biri olub. Nicat Müsəlman Maarif cəmiyyəti və Qafqaz Müsəlman Xeyriyyə cəmiyyətinin mərkəzi komitəsinin rəhbərliyində çalışıb. Müsavatın ilk üzvlərindən biri olub. 1917-ci ildə Bakıda keçirilən Qafqaz müsəlmanlarının qurultayını açıq elan edib. Batum konfransında Məhəmməd Əmir Rəsulzadə ilə birlikdə Azərbaycan Xalq Cumhuriyyətini təmsil edən Zaqafqaziya Seyminin 6 əsas nümayəndəsindən İstiqlal bəyannaməsini qəbul etmiş Milli Şuranın 26 üzvündən biri olub və Cumhuriyyətin ilk xarici işlər naziri təyin edilib. Cumhuriyyət hökumətlərindən əvvəlcə daxili işlər, daha sonra ticarət, sənaye və ərzaq naziri olub. Aprel işğalından sonra bolşeviklərlə əməkdaşlıq yolunu seçib. 1930-cu il dekabrın 3-də həbs edilib. Həbsxanada vərəmə yoluxub. İstintaq sənədlərinə görə Məhəmməd Həsən Hacınski işgəncələrə dözməyərək 1931-ci il fevralın 9-unda intihar edib. Digər ehtimallara görə 1931-ci il martın 8-də Tiflis həbsxanasında vəhşicəsinə qətlə yetirilib. Azərbaycanın əməkdar mədəniyyət işçisi, yazıcı, nasir, tərcüməçi Manaf Fərəcoğlu Süleymanov 1912-ci ilin bu günü İsmayıl rayonunun Lahıç qəsəbəsində doğulub. 18 saylı pedaqoji təmayılı Bakı şəhər məktəbini bitirib. Daha sonra Azərbaycan Neft Kimya İnstitutunun Geoloji Kəşfiyyat Fakültəsində təhsil alıb. Əmək fəaliyyətinə Qaradağ Neft Qaz Mədəni İdarəsində mühəndislikdən başlayıb. Ədəbi yaradıcılığa 1947-ci ildə Azərbaycan jurnalında dərc olunan Yerin Sirri romanı ilə başlayan yazıcı ilk dəfə olaraq Bakı tarixindən, Bakı milyonçuları və qoçularından, Azərbaycan Xalq Cumhuriyyətinin banilərindən elmi publisistik kitablar yazaraq nəşr etdirib. Eşitdiklərim, oxuduqlarım, gördüklərim kitabı Azərbaycanda ən çox oxunan əsərlərdən birinə çevrilib. Geologiya mineralogiya elmləri namizədi Manaf Süleymanov 2001-ci il sentyabrın 12-sində Bakıda dünyasını dəyişib. Azərbaycan əməkdar artisti, teatr aktrisası Cəvahir Allahverdi qızı İskəndərova 3 mart 1914-cü ildə Tiflisdə anadan olub. Bakıda qız məktəbində təhsil alıb. Kiçik yaşlarından dram dərnəyinin üzvü, gənc tamaşaçılar teatrının yaradıcılarından olub. 1927-ci ildə oynanılan Lətif Kərimlinin Fırtına əsərinin tamaşasında Anna rolunu ifa edib. Elə həmin gündən onun karyerası gənc tamaşaçılar teatri ilə bağlı olub. Azərbaycanın xalq artisti, aktyor Əliağa Ağayevin həyat yoldaşı olan Cəvahir İskəndərova 4 oktyabr 2003-cü ildə Bakıda dünyasını dəyişib.
Azərbaycan Əməkdar İncəsənət xadimi, şair, ədəbiyyatşünas, filoloq elmləri namizədi Hökümə İbrahim qızı Billuri 1926-cı ilin bugünü Güney Azərbaycanın Zəncan şəhərində dünyaya göz açıb. Uşaq ikən ailəsi ilə birlikdə Quzey Azərbaycana köçüb. 1952-ci ildə Bakı Dövlət Universitetinin filologiya fakültəsini, 1963-cü ildə isə Moskvada İctimai Elmlər Akademiyasını bitirib. Azərbaycan Demokrat Firqəsinin orqanı olan Azərbaycan qəzetinin baş redaktoru, Azərbaycan Elmlər Akademiyası Şərqşünaslıq İnstitutunun baş elmi işçisi olub. Azərnəşrin bədii ədəbiyyat şöbəsində işləyib. Bir neçə kitab poemanın müəllifi olan Hökümə Billuri 22 noyabr 2000-ci ildə Bakıda vəfat edib. Yazıcı, nasir və ssenari müəllifi Fərman İsmayloğlu Kərimzadə 1937-ci il martın 3-də Qərbi Azərbaycanın Vedi rayonunun Böyükvedi kəndində anadan olub. 12 yaşındaykən ailəsi ilə birlikdə Beyləqan rayonuna köçüb. Əzim Əzimzadə adına Azərbaycan Dövlət Rəssamlıq Məktəbində təhsil alıb. 1965-67-ci illərdə Moskvada Mitfak Dövlət Kinematografiya İnstitutunun ssenari fakültəsinin 2-ci kursunu bitirəndən sonra İsmayıllı və Beyləqan rayonlarında orta məktəb müəllimi, qəzet redaksiyalarında şöbə müdiri, ədəbi işçi, xüsusi müxbir, şöbə müdiri, məsul katib, Azərbaycan Dövlət Televiziya və Radio İşləri Komitəsində tərcüməçi, baş redaktor, Şüvəlan Yaradıcılıq Evinin direktoru kimi vəzifələrdə çalışıb. Çaldıran döyüşü, Xudafərin körpüsü tarixi əsərlərin, Təbriz namusu, Qarlı Aşırım, Qoca Qartalın ölümü və başqa məşhur kitabların müəllifidir. Onun Qarlı Aşırım əsəri əsasında Axırıncı Aşırım bədii filmi çəkilib. Fərman Kərimzadə 1989-cu il martın 17-sində Bakıda dünyasını dəyişib. Ədəbiyyatşünas, dilçi, professor Qəzənfər Şirinoğlu Kazımov 3 mart 1937-ci ildə Cəbrayıl rayonunun Soltanlı kəndində anadan olub. 1960-cı ildə Azərbaycan Dövlət Pedaqoji İnstitutunun Tarix Filologiya Fakültəsini bitirib. Daha sonra Soltanlı kənd orta məktəbində müəllim, Pedaqoji Universitetində müəllim, dosent, professor vəzifələrində işləyib. 1989-1997-ci illərdə Pedaqoji Universitetin Filologiya Fakültəsinin dekanı, Müdafiə Şurasının sədri müavini, sonralar Ali Attestasiya Komissiyasında ekspert şurasının 1979-cu ildən Təhsil Nazirliyi nəzdində Filologiya üzrə Elmi Metodiki Şurasının Böyük Britaniya və Şimali İrlandiya Asiya Kral Cəmiyyətinin üzvü olub. 2001-ci ildən isə Nəsimi adına Dilçilik İnstitutunda Azərbaycan Dialektologiyası Şöbəsinin müdiridir. Qəzənfər Kazımov 350-yə qədər elmi və elmi publisistik məqalənin, ali və orta məktəblər üçün 8 proqramın müəllifidir. Azərbaycan şairi tərcüməçi Ənvər İsmayloğlu Rzayev 1939-cu ilin bugünü Kəlbəcər rayonunun Aşağı Ayrım kəndində anadan olub. Azərbaycan Dövlət Pedaqoji Xarici İşlər İnstitutunun İngilis dili fakültəsində təhsil alıb. Mirzə Fətəli Axundov adına Azərbaycan Dövlət Pedaqoji Xarici İşlər İnstitutunda İngilis dili leksikası kafedrasında müəllim, baş müəllim, dosent və kafedra müdiri vəzifələrində işləyib. Göz işığı adlı ilk şeiri Ədəbiyyat və Cəsənət qəzetinin 10 fevral 1962-ci il tarixli sayında çıxıb. Dövri mətbuatda şeirləri və bədii tərcümələri ilə çıxış edib. Ənvər Rza 1987-ci il iyunun 10-da Bakıda vəfat edib və doğulduğu kənddə dəfn olunub. Şəhid Rəvan İsmayloğlu Nurayev 1997-ci il martın 3-də Zaqatala rayonunun Muxaq kəndində anadan olub. Orta təhsilini bitirdikdən sonra hərbi xidmətə yollanıb. Əsgər Rəvan Nurayev 2016-cı ilin aprel döyüşləri zamanı qəhrəmancasına şəhid olub və doğulduğu kənddə dəfn edilib. Ölümündən sonra 3-cü dərəcəli hərbi xidmətə fəqrləməyə görə medalı təltif edilib. Şəhid Cavid Əşrəfoğlu Nuriyev 3 mart 1998-ci ildə Şərur rayonunun Oğuz kəndində anadan olub. Heydər Əliyev adına hərbi liseydə və Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində təhsil alıb. 2019-cu ildən Azərbaycan Silahlı Qüvvələrinin sıralarında xidmət edib. 2020-ci il sentyabrın 27-sində başlayan Vətən müharibəsində iştirak edib. Leytenant Cavid Nuriyev oktyabrın 4-də Suqovşan döyüşləri zamanı şəhid olub və Şərur şəhərinin Şəhidlər xiyabanında dəfn edilib. Ölümündən sonra 3-cü dərəcəli Vətənə xidmətə görə ordeni və Vətən uğruna medalı ilə təltif edilib. Şəhid Telman Rafiqoğlu Həsənli 1998-ci ilin bugünü Biləsvar rayonunun Bağbanlar kəndində anadan olub. 2018-ci ildə həqiqi hərbi xidmətinə başa vurduqdan sonra müddətdən artıq xidmət edən hərbi qulluqçu kimi ordu sıralarında qalmağa qərar verib. 2020-ci il sentyabrın 27-sində başlayan Vətən müharibəsində iştirak edib. Gizir Telman Həsənli oktyabrın 18-də Zəngilan döyüşləri zamanı şəhid olub və doğulduğu kənddə dəfn edilib. Ölümündən sonra Vətən uğrunda və Xocavəndin azad olunmasına görə medallar ilə təltif edilib. Türkiyəli musiqiçi Müğənni Müslüm Gürsəsin anım günüdür. O 1953-cü il mayın 7-sində Şanlıurfanın Halfeti qəsəbəsinin Fıstıqözü kəndində anadan olub. 3 yaşındaykən ailəsi ilə Adana'ya köçüb. Müğənniliyə 1965-ci ildə başlayıb. 1969-cu ildə Adana Ailə Çay Bağçasında hazırlanmış yarışa qatılıb və birinci olub. İlk albomunu 1968-ci ildə buraxıb. 39 filmdə yadda qalan obrazlar yaradıb. Müslüm Gürsəs 3 mart 2013-cü ildə İstanbulda dünyasını dəyişib və Zincirliqoy qəbristanlığında dəfn edilib.